Sizlərə ürək nahiyəsində olan ağrıların psixoloji yoxsa ürək mənşəli olduğunu necə ayırd edə bilərik, o haqqda danışacağam. Psixoloji ürək ağrıları beynin təhlükə siqnalını bədənə yönəltməsi nəticəsində yaranır. Əslində ürəkdə hər hansı bir problem olmur, amma bədən real ağrı kimi qəbul edir. Anksiyete və stres zamanı adrenalin, kortizol hormonlarının ifrazı artır, damarlar yığılır, ürək döyüntüsü sürətlənir. Döş qəfəsində əzələ gərginliyi və nəfəs disbalansı yaranır. Nəticədə sanki ürəyim sıxılır kimi hiss olur. Beyin bu hissi ürək ağrısı kimi yozur. Emosional gərginlik, stres, qorxu, panik atak zamanı başlayır. 5 dəqiqədən bir neçə saatadək davam edir. Dalğavari şəkildə olur. Nitrogliserin təsir etmir, amma sakitləşdirici və ya diqqət yayındırma ilə keçə bilər. Bəzən də ağrı gələndə belə pasiyent danışa, hərəkət edə bilir, diqqəti yayındıqda ağrıları azalır. Ürək mənşəli ağrılar isə ürək əzələsində oksigen çatışmazlığı fonunda ağrı siqnalının yaranmasıdır. Fiziki gərginlik, pilləkanla qalxmaq, soyuq hava, ağır yemək, güclü stres sonrası başlaya bilər. Bir neçə dəqiqədən 20 dəqiqəyədək davam edir. Hərəkət etdikdə artır, tərləmə, soyuq tər, ürək bulanma olur. Elektrokardioqramma və analizlərdə dəyişikliklər olur. Mütləq şəkildə bu iki ürək ağrısının növünü müəyyənləşdirmək lazımdır və ona uyğun mütəxəssisə müraciət etmək vacibdir.